Sayra Nazilə Səfərli maraqlı açıqlamaları ilə gündəmə gəlib. A TV maqazin onlarla verilişinə qonaq olan Nazilə indiyə qədər aldığı ən yüksək qonurardan danışıb. O, həmin məbləğə avtomobil aldığını deyib. Ziyafətlərdən birində bir günə avtomobil pulunu qazanmışam. Həmin maşın mənim üçün əl çatmaz idi. İnana bilmirdim ki, mən nə baxsa o avtomobili ala bilərəm. Amma məs o gecə mən avtomobilin pulunu qazandım. Pullar paçqasına açırdılar, başından töküldülər. Orcuma nə qədər tökülürdsə, o qədər yığa bilirdi. Amma bir xalq artisti var idi, o əyilib yerdəki bütün pulları yığdı. Verliş zamanı Nasilə Qəryadi Arsusundan da danışıb. Belə ki, Bakıda çimədləyə gedə bilməyən səfərli milli çimərlik geyimi titrəcəyini açıqlayıb. Bakıda çimədləyə gedə bilmirəm. Ona görə ki, bir neçə dəfə kənardan şəklimi çəkiblər. Bu səbəbdən skandallar yaşadım. Gördüm məni çəkirlər, o görüntüləri sildirdim. İnsanlar məni çimərlik geyimində qəbul edə bilmir. Buna görə də milli çimərlik geyimi sifariş vermək istəyirəm. Amma bilmirəm, necə olacaq. Qoyumurlar açıq geyinməyə, mən də kompleksə düşürəm. Deyirlər ki, mənim şairimə bax çimərlik geyimi ilə tənzə gəlib. Mənimki çimərlik geyimi hətta məni shortikdə də qəbul etmirlər.